Aziz dostlar, herkese salam, aziz hanımlar. Deməli, Ersan 9-4 kampaniyasından olan hediyeli məhsulumuz geldi. Katalog içinde Karofka'nın super, həmişə olduğu kimi nakladnoyu da üzerində ədəvəsi üzərində və onun sırası hər kəs ədəvəsini görsün, yəni üzərində var, nakladnoyu götürə bilərsiniz. Üstəlik malların deməli sarı kantaron duş geri 1 kiloluq, 1 litrlik kimsə zakaz edir inşallah gəlib götürər. Sıvı əl sabunu, möhtəşəm bir əl sıvı əl sabunu da verir ki, yursuz elə bir ətir vurmuşuz əllərinizə. Superdir. Yəni bir dənə də zakaz eləmişəm. Krem, bal, masaj kremi 200 ml həmişə olduğu kimi zakazımda olur. Yəni əsas məqsədim nədir? Karofkalar yenə də içəridədir. Bir-birindən gözəl məhsullarımız gəlir. Əsas məqsədim sizə bu hədiyəni göstərməkdir ki, bu 9-4 dönəm kampaniyasında olan hədiyələri, yəni görün nə gözəl hədiyələr şirkət bizə təqdim edibdir. Bio şampun, saç tökülməyinə qarşı keçərliyə qarşı bio şampun və onun üzərində saç toniki. Görürsünüz, 45 manatlıq saç tonikini şirkət bizə hədiyə veribdir. Üstəlik 25 manatlıq da bio şampunu üzərində hədiyə verib bizə. İkisini bir arada demək saç tökülən insanlara verə bilərsiniz. Əlavə L koloniyası da üzərində hədiyədir. 4-lü dönəm kampaniyasının biri də L koloniyasıdır. Portakallı. O qədər gözəliyisi var ki, bircə damcı ələ vurursan, möhtəşəm əllərdən qoxu gəlir. Əlavə olaraq da 200 ml əl kremi qabağa payız gələndə sərinlərdə satacaqsınız. Möhtəşəm bir şeydir. Provitamin, AY vitaminindən zəngin. Çox gözəl, çox gözəl və bir də arqan yağlı kremimiz hədiyyədədir. Görün, nə qədər hədiyyə qoyub şirkət bizə, üst-üstə bir neçə hədiyyələr qoyulubdur. Yəni, buyurun, gəlin, hər kəs öz məhsulunu götürsün. Kampaniyamızdan mütləq yararlanın, hələlik xanımlar.